Monsieur Egunci, est-ce que vous m'entendez bien? Oui, je vous entends bien. Bonsoir. Comment allez-vous? Bonsoir. Merci beaucoup. Je vous salue de Baku, de la capitale azərbaycanaise. Tamaşaçılar, canlı tərcümə edəcəm. Sizin üçün də Egunci'nin, cənab Egunci'nin dediklərini. O, Afrikalıların Müdafiəsi Liqasının prezidenti və banisidir. Siyasi fəaldır. Parisdə, Fransada yaşayır və buna baxmayaraq bütün o çətinliklərə rəğmən öz müqavimətini göstərir. Monsieur Behanzin, ici dans notre studio, nous discutons les tortures françaises contre les peuples africains. Alors, qu'est-ce que vous pouvez rajouter à ces phrases, ce que nous exprimons ici? Ça sera entendre de votre langue, bien sûr. Allez-y, la parole est à vous. Tout d'abord, je tiens à saluer, à envoyer mes salutations fraternelles au peuple azéri d'Azerbaïdjan. Je tiens à vous remercier pour l'invitation de nous donner la parole pour qu'on puisse dénoncer les crimes imprescriptibles de la France au-delà du continent africain. Et pour commencer, je ne vais pas... Il faut que je traduise, Monsieur Egunci. Mən istəyirəm sizi salamlayım, dost Azərbaycan xalqını salamlamaq istəyirəm Fransadan və mənə bu fürsəti yaratdığınız üçün sizə minnətdarlığımı bildirirəm və istərdim danışam ki, Fransa imperialistləri Afrika xalqlarına hansı zülmləri ediblər. Bu barədə məlumat vermək istəyirəm. Allez-y. Je ne vais pas ici rappeler à ceux qui nous regardent et nous écoutent que la France est une république impérialiste, criminelle, terroriste et colonialiste qui exploite et tue des millions d'Africains sur le continent africain pour sa propre prospérité. Öz çiçəklənməsi üçün Fransa Afrika xalqlarını əzmək siyasətini həyata keçirib, orada çoxlu qırğınlar törədib, kolonial siyasət həyata keçirib və bu nöqteyi nəzərdən Fransanı məhz bu cür xarakterizə etmək olar cinayətkar ölkə. Allez-y. Et pour ceux qui ne sont pas au courant, on peut énumérer quelques crimes que la France fait sur le continent africain. Au Cameroun, par exemple, la France a massacré à peu près 1 million de Camerounais qui réclamaient l'indépendance de leur pays. La France a massacré... Excusez-moi, Fransanın törətdiyi cinayətlər haqqında o qədər çox danışmaq olar ki, yəni bunu bir neçə faktlarla ifadə etmək sadəcə qeyri-mümkündür. Misal üçün, Kamerunda Fransanın etdikləri 1 milyon Kamerunlunun həyatını itirməsi ilə nəticələnib ki, istiqlaliyyət uğrunda həmin Kamerun mübarizə aparırdı. Allez-y. Au Rwanda, la France, en complicité avec les rebelles, ont créé un génocide qui a coûté la vie à plus d'1 million de Rwandais. Ruandanın özündə də 1 milyondan artıq insan qətlə yetirilib Fransa tərəfindən ki, o Fransa ki, orada yerli üsyançılarla əməkdaşlığa, işbirliyinə gedərək bu qətliam hadisəsini törədib, deyir cənab Egunci. Allez-y. Et en Algérie, également, la France a tué plus d'1 million d'Algériens qui réclamaient l'indépendance. Məsəl üçün, Əlcəzairin özündə də yenə də eyni qaydada 1 milyon Əlcəzairini qətlə yetirilib ki, hansı ki, onlar da öz ölkələrinə istiqlaliyyət tələb edirdilər. Continuez. Et donc, aujourd'hui, les pays africains sont devenus des camps de concentration pour la France parce que c'est la France qui dirige la monnaie, l'argent utilisé dans ces pays. C'est la France qui décide pour l'économie, la vie culturelle, la vie politique de ces pays ne tourne que autour. Bu ölkələrdə Fransa bu ölkələr üçün hər şeyi düşünür. Həm siyasi həyatı, mədəni həyatı. Yəni bu gündə Fransanın təsir imkanları qalmaqdadır. Onların yerinə Fransa qərarlar qəbul edir. Nə üçün? Çünki Fransanın bura iqtisadi təsirləri çox güclüdür. O cümlədən də öz pulu ilə, parası ilə bütün bu proseslərə yön verir o ölkələrdə, deyir cənab Egunci Behanzin. Monsieur Egunci, j'ai une autre question concernant les crimes perpétrés par la France. Donc, il s'agit des présidents tués à partir de 1963 avec la participation de l'État français. Est-ce que, selon mes informations, 23 leaders africains ont été voilà, président assassiné avec la participation de ce pays. Qu'est-ce que vous pouvez rajouter? Mən bir sual verdim. O sual mahiyyəti ondan ibarətdir ki, bizim məlumatlarımıza görə Afrika ölkələrinin 23 prezidenti 1963-cü ildən bəri
qətlə yetirilib və burada da Fransanın iştirakına böyük şübhələr var. İstərdik ki, cənab Behanzin bu barədə sizi məlumatlandırsın. Très bref, allez-y. Oui, au Togo, la France a tué le président Sylvanus Olympio qui voulait quitter de la monnaie nazie qui est le franc CFA. Au Burkina Faso, la France a tué le président Thomas Sankara. On peut parler plus récemment avec l'assassinat de Kadhafi dirigé par Sarkozy parce que le Qatar a financé 300 millions d'euros à la France pour tuer Kadhafi. Ouais, il faut que je traduise. O deyir ki, yəni bəli, siz haqlısınız. Fransa deməli Togoda, bir də Burkina Fasoda bəli, orada onların hakimiyyətdə olan prezidentlərinin qətlə yetirilməsində hakimiyyətdə ola bilavasitə iştirakçı olmuşdur və burada öz finans vasitələrindən istifadə etmişdi, bildirir cənab Behanzin. Monsieur Behanzin, aujourd'hui, donc la dernière question est très bref. Aujourd'hui, donc la France veut jouer un rôle médiateur donc dans le problème entre l'Azerbaïdjan et l'Arménie. Est-ce que la France possède, comment on peut dire, un droit de participer dans ces processus en regardant à son histoire donc très criminelle? Yəni sual verirəm ki, Fransa bugün Azərbaycanla Ermənistan arasındakı məsələlərin həllində iştirakçı olmaq istəyir. Onun belə bir hüququ varmı ki, o nöqteyi nəzərdən ki, özünün bu cür kriminal keçmişi var? Allez-y, Non, vous savez, la France et la paix, c'est deux choses incompatibles. La France n'est pas propre. Fransa və sülh bunlar taban-tabana ziddiyyət təşkil edən anlayışlardır. Allez-y. La France ne possède pas la légitimité morale aujourd'hui pour jouer la médiation entre l'Arménie et l'Azerbaïdjan, puisque la France soutient l'Arménie. Fransanın, Ermənistana dəstək verən Fransanın Azərbaycanla Ermənistan arasındakı sülh yaratma prosesində iştirakına mənəvi haqqı yoxdur, bildirir cənab Behanzin. Merci beaucoup, je vous remercie pour votre participation dans cet entretien. Merci, au revoir, monsieur. Merci beaucoup. Au revoir. Təşəkkür etdik onun iştirakına görə.